mənim bugün doğrudan şad günümdür. Mənim dostlarımın ad günlərdir. Yəni bir nəfərin ad günündür, bugün üç nəfərin ad günündür. Yəni mən bunları təqdim edirdim bunlar üçün. Vamiq Məmmədəli mənim doğrudan ailəvi dostumdur. Yəni, biz indinin dostu deyirik. 30 ildir biz bir yerdəyik. Amma bugün mən bəlkə Vamiqdən çox həvəsliyəm. Bəlkə mən Vamiqdən çox bugün xoşbəxtlik hiss edirəm ürəyimdə. Çünki mənim dostumun ad günüdür. Mən onu təbrik edirəm. Mən Vamiqlə uzun illərdir ki, bir yerdə çalırıq, bir yerdə oxuyuruq, gedirik. Xarici səfərlərimiz olur. Yəni, Vamiqin o yol yollaşdığından heç yanda yoxdur. Çox gözəl yol yollaşdığı var. Belə, mən ona çox belə ən yaxşı sözüm o olardı ki, tezliklə biz onun oğlunun toyunu görək. Çünki bizim yaşımız gəlir çatır. O arzularla yaşayırıq ki, biz ballarımızın toyunu görək. Vamiqi mən təbrik edirəm. Ona can sağlığı, ailə xoşbəxtliyi, sənət uğurları, sənətin yolunu həmişə belə davam etsin. Çünki bizim axsaqqalımız sabah Vamiqdir. Bir sürü gün kim olacaq güzəli onu deyə bilmir.